Beləliklə, növbə gəlib çatdı Kəpəz FM az saytının Azəri toplumluğunda yer alan mahnıların sıralanmasına. Hər dəfəsində arxasına yüklədiyi mahnı ilə gah geridə qalan, gah da irəliləyən məşhurlar görək bu dəfə neçənci yerə layiq görüldülər. Təşəkkür edirəm xəyaləm. ARB Ulduz izləyicilərini salamlayıram. Hər vaxtınız xeyirli olsun. Bu həftə Azəri toplumluğumuzda həm xeyli yer dəyişikliyi olub, həm də hit paradımıza yeni ifalar daxil etmişik. Yenə də seçim sizdən asılıdır, elə isə biz başladıq. Hit paradımızın 10-cu pilləsində yenicə qərar tutmuş Nurlan Təhməzliyə sevənləri səs verməsə, o həqiqətən də bu şəhərdən gedirəm mahnısı ilə ölkədən çıxıb gedəcək. Tünzalənin qısa müddətdir ki, fanatlarını ərməğan etdiyi güzgü mahnısında ifaçını güləriz görmək istəyirsinizsə, onu 9-cu pillədən daha ön pillələrə daşıya bilərsiniz. İradə Mehri sənsiz olmur mahnısı ilə həftələrdir hit paradımıza hakim kəsilmək üçün iddialı olsa da, bu dəfə 4 pillə geriləyib. Milli şou biznesin məşhurluq yollarında hələ yenicə addımlamağa çalışan Əminə Bağırovanın Sevgi nəğməsi mahnısı 7-ci yerə layiq görülüb. Nadir Nəxtqul, Sevdə Yahyayeva və Ramil Nabranın iki sevgi mahnısı Azəri toplumluğumuzda 6-cı yerin sahibidir. Asif Məhərrəmovun fanatlarının sayı günü-gündən artsa da, ifaçının gecə-gecə mahnısı 2 pillə geriləyərək 5-ci yerdə qərarlaşıb. Səndən bir dənədir, söyləyən Miri Yusif və Röya isə 1-ci və 2-ci yerlərdə var gəl etməkdən belə görünür imtina edib, ən yaxşısı 4-cü yerdə qalmağa qərar veriblər. Xəyam Nisanovun Zinət Sali və MB orkestri ilə birgə ifa etdiyi İstanbul mahnısı görünür sevənlərin ürəyinə yol tapmağa başlayıb. Həftələrdir yerində addımlayan ifa artıq ilk üçlükdədir. Damla Dəli Divanə mahnısı ilə 2-ci pillədə qərarlaşıb. Hit paradımıza yenicə daxil olan Əhməd Mustafayev isə Sevməni söyləməklə fanatlarının tam rəyini qazanıb və liderlik kürsüsündə əyləşib. Belə, kəpəzfm.az saytının Azəri toponluğu bölməsinə daxil olub, bu nəticələri istədiyiniz kimi dəyişə bilərsiniz. Yenidən görüşmək ümidi ilə. Hələlik!